Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Çöldən çölə yarım saatin oduna düşüb gəlib, mən İlham Əliyevdən, Mehriban xanımdan diz çöküb, ondan xahiş edirəm, mənim oğlumun günahsız olmağına imkan yaratsın, özləri baxsın, şərait yaratsın bizim bu qan ağlayan günümüzə. Yoxdur heç nədə, mənim evlatımları yoxdur. Bizdə nə düşüb, buralarda gəlib əsir oluruq, yesir oluruq, öyümüzdən didərgin düşmüşük, eşimizdən didərgin düşmüşük. Bu camaatın hamısı 450 kilometr yol gəlir, gecə yatmıyıblar, heç biri, hamısı halsızdır. Ki biz bura məqsədimizin də anına gəlmişik ki, haqq ədalət öz yerini tutsun. Ki bizə polis nəfəri deyir ki, Rusiya səfirliyin qabağında yığışmışıq, deyir, biz biabır edirsiniz özünüzü, dövləti biabır edirsiniz ki, Rusiya səfirliyindən niyə kömək istəyirsiniz, prokurorluqdan istəyir. Biz dəfələrcə prokurorluğa müraciət eləmişik. Yəni bu rüsvayçılığı burada çıxardan, yəni bizim Tovuz rayon polisləridir, polisin rəisidir ki, hal-hazırda bu bizim üçün rüsvayçılıq deyil. Əslində biz rüsvay olmuşuq. Bu bizim üçün xoş deyil ki, biz Bakının küçələrinə düşək. Yəni, bu biabırçılıqları aradan götürmək hökməndir mənim fikrimcə. Bir Azərbaycan vətəndaşı kimi yəni, düşüncələrim bunlardır. Haqqımızı ancaq haqq ədalət tələb edirik, başqa şey yoxsa. Ancaq haqq ədalət, tolda haqq ədalət yox. Mən 1968-ci ildən 2011-ə qədər mədəniyyət işçisiyəm. Bunların qərarını, tapşırıqlarının hamısını yayayan mən qanunu hərəkət eləmişəm. Ancaq indi bu yerdə bizə sayan yoxdur. Gör neçə ildir mən bu mədəniyyətə qulluq edirəm. Vətənin, hər şeyin, hər qərar tapşırıq, onların qərar tapşırıqlarının hamısını mən yerinə yetirən adam olmuşam. O boyda ildə mən bircə dəfə nə töhmət, nə tapşırıq almamışam. Həmişə qabaqçılar sırasında olmuşam. Bir ziyalı müəllim ailəsi. Hamısı. 6 nəfər böyüdə. Ələkdən müəllim adalan. Nəyə görə büyünü müəllimin hüquqları tapdalana? Gələ Bakının bu küçələrində qala. İki aydır. Bizim ailəmizin hamısı ali savadlıdır, hamısı tərbiyəlidir. İki aydır. Hamısı hərə bir vəzifədə işdir. Bir dənə savadsız adam yox. Oğlunu gətirib həbsə salıblar nahaqdan. Günahsız yerə, günahsız yerə ananın fəryadını Mehriban xanıma çatdırır.